Realdasız efirdə Real TV-nin Türkiyə bürosudur. Bugün İstanbul'da dünyanın məşhur ən böyük 5 sərgisindən biri baş tutur. Hazırda İMİT 2022-nin açılış mərasimidir və bu sərgidə də Azərbaycan iştirak edir. Yanımda Dövlət Turizm Agentliyinin sədrinin müşaviri var, Kənan Quluzadə. Xoş gördük sizi və bu sərgidə əminəm ki, əli boş deyilsiniz və buradan da müəyyən əlaqələrlə dönəcəksiniz Azərbaycana. Nə ilə qatılmışıq bugünkü sərgiyə? Bu sərgi 25-ci dəfədir ki, keçirilir. Türkiyənin ən böyük turistik sərgisidir və Azərbaycan ənənəvə olaraq bu sərgidə iştirak edir. Əlbəttə ki, pandemiya dövründə müəyyən pauzalar olub ki, nə sərgi keçirib, nə biz iştirak eləmişik, amma biz qayıtdıq. Biz ötən ildən etibarən Türkiyə bazarında promotion, marketing fəaliyyətimizi aktivləşdirmişik. Türkiyə bazarı bizim üçün çox önəmli bazardır, prioritet bazardır. Ənənəvə olaraq Türkiyədən Azərbaycana gələn vətəndaşların sayı top üçlükdə olur, turistlərin sayı top üçlükdə olur Azərbaycana gələn. Biz dünəndən burada çox aktiv görüşlər keçirdirik, TURSAB-la görüşlər keçirmişik, yəni ki, agentliklər assosiasiyasının rəhbərliyi ilə keçirmişik, TGI ilə keçirmişik görüşlərimizi və bugün də sərgiləyirik. Burada 5 şirkətdir, turizm agentliyidir bizim stendimizdə. Bundan əlavə bir otellər qrupudur və Azərbaycan Hava Yollarının ayrıca stendi var bizim pavilyonumuzda və biz burada həm Azərbaycanın ənənəvi turizm məhsullarını, marşrutlarını sərgiləyirik. Həmçinin də ki, işğaldan azad edilmiş ərazilərimizin turizmini, turizm destinasiyası, gələcək destinasiyamızı sərgiləyirik buradakı. Şuşanın böyük stendi var bizim pavilyonda və əlbəttə ki, ona da biz görürük ki, indi sərgi təzə başlayıb, amma görürük ki, maraq çoxdur. Şuşanın stendinin qarşısında şəkil çəkdirənlərin sayı çoxdur və s. Türkiyə biz gəlmişik, əlaqələrimizi bərpa edib, möhkəmləndirək və Azərbaycan Türkiyənin böyük turizm bazarına aktiv qayıdır. Təşəkkür edirəm və müsahibələrimiz təbii ki, bundan sonra da olacaq. Hələ sərgi davam edir. Minnətdaram. Bəli, qeyd elədiyimiz kimi hələ 3 gün, 4 gün davam edəcək bu sərgidə. Müxtəlif görüşlər keçiriləcək və o görüşlər barədə də xəbərdar olmaq üçün təbii ki, gözünüz hər zaman realda olsun. Hələlik.